Ben demişim, diyelim diyeceğim. Yani ele yaramazlar, ifşa etmeye lazımdı. Ben hemen her bir prokuror Kanlar Veliyev'e sual veririm ki. Necə oldu ki bu polkovnik, hansı ki dövlətin milyonlarla vəsaitini dağıtmışdı. Hansı xidmətlərinə görə siz onu, belə deyək də, cinayət məsuliyyətindən azad elədiniz. Mən bilirəm hansı. 6 rəqəmli, belə deyək də, hörmətin hesabına, yəni bu məsələlər başa gəlib. 6 rəqəmli, belə deyək də, hörmətin hesabına, yəni bu məsələlər başa gəlib. Və sözümə də cavab verirəm mən. Lazım gələr, baş prokurora müraciət edirəm. Hörmətli Kamran Əliyev, qaldırın o ehtiyatda olan o polkovnikin işini, hər prokurordan tələb edin, görün ortalığı hansı mənzərə çıxacaq. Necə olur ki, 3 manat, 5 manat Müdafiə Nazirliyinin vəsaitini dağıdan əskərə 10 il iş verirlər, amma milyonlarla vəsaiti dağıdıb, çapıb talayan adam bu günə gedib Ruslan Palas restoranını işlədir Lerik rayonunda. Necə olur ki o? Burada hərbi prokurorluğun da çox böyük məsuliyyəti var bəzi məsələlərdə. Tərtər mövzusu hələ uzun illər müzakirə olmaz. Uzun real illər... əsası da var da müzakirə olunmaq. Mən yenə də deyirəm ki, kim, əlbəttə ki var. Əlbəttə ki o məqama ki günahkarlar cəzasını alsınlar. Mahir bəy, kimliyindən asılı olmayaraq. İndi bəziləri çalışırlar ki, elədikləri qanunsuzluqları belə deyir də, pərdələmək üçün müxtəlif yollara əl atırlar. Vəzifə var, pul var, ağıl yoxdur. Çox gecikdilər. Rəsmilər çox gecikdilər. Hər prokurorluq, baş prokurorluq çox gecikdilər. Əvvəl inkar edirdilər, nəhayət axırda etiraf edirlər. Mən bunu həmişə demişəm. Dünən dediyin bu cümlə ilə, bugün dediyin bu cümləni yan-bayan qoy. Dünən nə idi, bugün nə idi? Başa düşürsün. Yəqin ki, mən kimi nəzərdə tuturam, hörməti izləyicilər başa düşdülər. Başa düşürsün. Əvvəl nağıl dedilər, sonra etiraf edirlər. Bəli. Yenə də deyirəm ki, bu qədər gözləmək lazım idi. Dövlət adamı nə deməkdir, Mahir bəy? Sən vaxtında qabaqlayıcı tədbir görməlisən. Vaxtında adımları elə... belə deyək də, tənzimləməlisən ki, gedib minanın üstünə çıxmayasan. Bəli, qanunsuzluqlar olur. Hərbi prokuror özü deyir ki, biz ora gələnə qədər artıq bir nəfər dünyasını dəyişmişdir. Yaxşı, bu bir nəfərdir. Axı siz ora gələndən sonra 11 nəfər də dünyasını dəyişdi. Yaxşı, bir nəfər belə getdi, 11 nəfər belə getdi. Bu niyə olmalı idi? Çünki mənim əskərimə Ermənini edə bilmədiyini öz ermənim eləyir. Deyirəm ki, ermənini edə bilmədiyini bizim öz erməni eləyir. Yəni götürür silahı işlədir zabitə qarşı, əskərə qarşı, çavuşa qarşı və digərlərinə qarşı. Mən demirəm, onların hamısı günahkardır. Sadəcə olaraq, vaxtında, bilirsiniz necədir, tədbir görmək lazımdır. Mən demişəm, deyirəm, deyəcəm. Yəni elə yaramazları ifşa eləmək lazımdır.